Deməli, ilk il, yəni birinci ilin sonunda 3-4 ana budaq saxlamaqla, mənə görə əslində 4 budaq yaxşıdır. Çünki sıra ilə hər il birini yeniləmək daha rahat olur. Bağda məhsuldarlıq, yəni bağda ümumilikdə məhsuldarlıqdan düşmür və həmişə də cavan qalır. Nəysə, bu mövzunu daha detallı açacağam bir başqa çəkilişimdə. Dediyimiz kimi ilk il 3-4 ana budaq saxlamaqla və həmin ana budaqlar 15-20 santimetrdən başları vurulur. Yəni qısa kəsim. Növbəti il yenə həmin kəsimdə olan hissə məhsul gözlənilən hissə deyil. Növbəti il həmin saxladığımız 4 budaqdan çıxan budaqların üstündə işləyirik. Yəni iç budaqları almaqla, hər budaqda 2 budaq saxlamaqla ucundan da 3-4 göz vurulur. Çox hallarda vurmurlar. Mən vurulmağının tərəfdarıyım. Çünki ən azı 7 yaşına qədər ağaclarda uc vurma getməlidir. İç budağı isə, yəni iç budaqdan deyirik, iç budağı götürürük, çöl budaqlardan 2 budaq saxlayırıq. İç budaq isə dibdən olmamaq şərti ilə təxminən 7-10 cm uzunluğunda kəsilir. Bunu bir çox agronomlara rast gəlirəm videolarda falan da dibindən kəsməyi tövsiyə edirlər. Yəni ağacı düzgün bir şəkildə yükləyirsənsə meyvə budağına, oradan hansısa pöhrələnmə getməyəcək, hansısa şivlənmə də gəlməyəcək. O sağlam bir yəni belə deyim də, budağın razmerinə və yaşına görə üstündə budaq sayını düzgün saxlamışsınızsa, yəni budağa düşən yük düzgün bölünübsə və növbəti il liberalin kimi hər hansı bir məntiqsiz tədbirlər olmayacaqsa, dibdən vurmağa gərək yoxdur. Çünki həmin o 7-8 santimetrlik başı kəsilmiş budaq növbəti il budaq yox, 20-25lik meyvə gözünə çevriləcək. 3-cü ildə həmçinin yenə eyni qaydada işlər gözlənilir, yəni eyni qaydada davam edilir. 4-cü ildə artıq ilk məhsuldar il sayılır. Ağacın təxminən 3 illik məhsuldar budaqları da olur. 5-ci il ötən il ucu vurulmuş 4 yaşlı budaqların, yəni şivlərin meyvəyə yatımına görə ondan çıxan bu ilki şivlərin başını tam vurmaq lazımdır, yoxsa saxlamaq lazımdır. Əgər ağacın meyvə yükü normaldırsa, şivlənmə də dayanmalıdır qanunun. Yəni hesab kitabda belə getməlidir. Başdan dediyim şəkildə gəlinibsə, ağacda düzgün yüklənmiş olmalıdır. Yəni ağaca verilmiş düzgün yük artıq şivlənmənin də dayanması demək. Yaxşı meyvəyə yatıbsa, 3 yaşlı yan budaqları əvəzləməklə 2 il bağı idarə etmək olar. Yox, meyvə gözü yaxşı gəlməyibsə, ötən ilki budaqlarda o zaman çöl budaqların sayını 3-ə çıxartmaqla hardasa yaşlı budaqları meyvəyə gətirmək olur. Yaxşı, pis deyərkən birinci qoy bu mövzunu açıb, meyvə gözlərinin 3-dən az olması pisdir. 3-lü, 5-li olması ortadır. 5-li, 7-li olması isə yaxşı deməkdir. İç budaqda, yəni 5-10 cm saxladığımız o qısa başını vurduğumuz budaqda isə meyvə gözünün biri 20-lik olubsa, bəs edir. Yəni bəs edir ki, artıq ana budaqlardan birini seçib, ona aşağıdan alternativ budaq buraxmaq vaxtıdır. Yəni həmin o 10 cm-lik kəsimlərin 20-lik, 25-lik meyvə gözlərinə çevrildiyi il artıq alternativ, hansı ki 2 ildən sonra mı, 1 ildən sonra mı kəsəcəyim budağı, alternativ budağı buraxa bilərsiniz aşağıdan. 6-cı il artıq ana budaqlardan birini dəyişmək üçün aşağıdan alternativ bir budağa toxunmadan kəsəcəyimiz budağın yanında saxlamaq lazımdır. Digər budamalar ancaq onu, ancaq belə deyim, ana budaqdan çıxan 3 yaşlı məhsul budaqlarını dəyişməklə davam etməlidir. Yəni bayaq izah elədim də, yəni 2 il ondan idarə edim. Bu budama ağacda iç meyvələrə çoxaldacaq. Yan budaqlar artıq 4-5 yaşlı olmaqla və 3-4 yaşlı məhsuldar budaqlardan təşkil olunur. 7-ci il ana budaqların hər il birini yeniləməklə bağı bütünlüklə cavan saxlamaq mümkündür. Ana budağa alternativ yaradılan budaqda çərtmə işləri aparmaq düzgündür. Yəni bu konkret belə olmalıdır zaten. Bir də görürsünüz ki, bağa gedirəm ki, bıçağı götürüb düşüblər bağın üstünə, çərtmə işləri aparıblar və bağın demək olar ki, əlinə keçən bütün budaqları çərtilib. Yəni bu bağın demək olar ki, ömrünü azaldır və orada o yaranan problemlər tamamilə başqa bir problemlərdir. Onu da sual verərsiniz, sualın altında mən sizə daha detallı izah edərəm bu mövzunu. Yəni belə olsa çəkiliş çox uzun olacaq. 7 yaşlı ağaclara liberalin tətbiq eləmək lazım deyil. Stokinin tətbiqi daha uyğundur və 7 yaşdan tez heç bir bağın fərqi yoxdur. Hər hansı bir hormonal dəstəyə ehtiyacı yoxdur. Çünki 7 yaşına qədər bağ fərqi yox, klassik olsa belə
Yəni ən intensiv inkişafda olan cavan bir bağ sayılır. Çünki həm calaq altı var ortada, calaq altı qüvvətlidir, həm də bağın özü cavandır. Yəni hər şey maksimumdur.